Deyir ki, şeytanı elə belə kişi sanmayın. Yaxşı kişidir bir mənada. Şeytanı tərifləmək istəmir ha. Deyir, şeytan hünərli bir varlıqdır. Özü də bəzi hallarda insandan yaxşıdır. Özü də çox insanlardan yaxşıdır. Biraz zahiri qəribədir. Ayetullah Əmini. Ayetullah Əmini bir dənə İslamın sütunudur bugün. Ayetullah Əmini, niyə bu cür deyirsən sən? Deyir, o gündən ki Allaha söz verib, bir dəfə xilaf eləməyib. Biz o gündən ki Allaha söz vermişik, bir dəfə əməl eləməmişik. Şeytan dedi, "Ləğviyənəhum əcməin." Bütün bəni adamı mən yolumdan çıxaracağım. İllə ibadəkə minhumul muhləsin. O xalislərdən başqa. Gecə gündüz də bu işlə məşğuldur. Biz də söz veririk Allaha. Allah əsrlər keçdi, dilə gəldi. Bizim dildə bu cür deyərlərdə. Dilə gəldi, verdiyimiz sözü bir də bizə xatırlatdı. Ay, kişi sən söz vermişdin axı mənə. Yenə vecimizi almadıq. Bir üstlər də xatırlatdı. Aləm üzərdə əhd aldı.